Salam hörmətli YouTube və TikTok izləcilərin. Sizlər yenidən xoş gəldiniz. Bura Gəncə şəhəridir. Gəncə şəhərindən Məhsədi qəsəbəsində təcili olaraq 4 sot torpaqdan 1 zalı, 3 otaq olan bax belə bir həyət evi satılır. Qiyməti 55.000 manatdır. Qiymətində mütləq razılışma olmalıdır. Onda deyim ki, bu həyət evi hər bir cəhətinə görə çox əla bir yerdə yerləşir. Bura otaqlardan biridir. Bu otaq hərçə 5in 4dədir. Bura isə eyni ölçüdədir. Yəni birinci otaq kimi buranın ölçüsü eynidir. 2 qat kubiklə örülüb. Sənədin, sarancam, arxivaraşı eyni zamanda, deməli, layihəsidir. Bura isə üçüncü otaqdır, 4x4-dür. Qiyməti 55.000 manatdır. Qiymətindən mütləq razılışma olmalıdır. Təzə Şəmkir avtobazağından bu həyət evinə qədər olan məsafə maksimum, yəni avtobazağın özündən olan Bura qədər məsafə 300 350 metr. Bura isə mətbəxdir. Mətbəxi 3-4 dədədir. 2 qat kubiklər hörülüb. Mətbəx mebel evdə qalacaq. Qiyməti 55.000 manatdır. Qiymətində mütləq razılışma olmalıdır. Eyni zamanda Gədəbək kafesinə çox yaxın bir ərazidir. Buran hamamıdır. 2 tonluq baseni var. E, Toilet su baxım sistem Aliston 20 minutqadır. Bura isə zalın toy istinavəsin 60 istəsidir. Ev kürsülüdür, 2 kat kubiklə hörülüb. Navesin uzunluğu harda 10 metr, en isə 4 metrdir. İnşa bağçasına keçirəm. Yenə təkrarladırəm, bu həyət evin qiymətinə görə çox insaflı qiymətdir. Eyni zamanda yerləşdiyi yerə görə, evə görə bu gün üçün insaflı qiymətdir. Deməli, hal-hazırda bağçasını görürsünüz, üç tərəfdən kubiklə hörülüb. Təxminən ona yaxın ağac çınov var, badvalı var bax belə bir həyət evinin qiyməti 55.000 manatdır. Qiymətindən mütləq razılışma olmalıdır. Onu da deyim ki, bu həyət evi çox əla bir yerdə yerləşir. Hər bir cəhətinə görə. Sizlərə uğurlar.